ekstremal idmanla məşğul olanlar daha uzun yaşayır. Daimi məşq sağlam həyat sürməyin vacib bir hissəsidir. Lakin bəzi intensiv idman növləri xeyirdən çox zərər verir. Araşdırma British Journal of Sports Medicine jurnalında dərc olunub. Tədqiqatçılar 4 dəqiqədən az 1 mil qaça bilən seçilmiş bir qrup elit qaçış üzrə idmançını izləyib və onların ümumi əhalidən orta hesabla 5 il daha çox yaşaya biləcəyini hesablayıb. Tədqiqatı əsaslandırmaq üçün məşq növləri və müddəti ilə bağlı əlavə araşdırmalara ehtiyac var. Hər kəs müntəzəm məşq etməyin sağlam həyat üçün vacib olduğunu bilsə də, əvvəlki bəzi tədqiqatlar intensiv məşqlərin əks təsir göstərə biləcəyini sübut edib. Bu araşdırmanın aparıcı müəllifin sözlərinə görə, cəmiyyətdə çox məşq etməyin xeyir olması haqqında yanlış düşüncə formalaşıb. Amma tədqiqatlar göstərir ki, həddindən artıq gərginləşdirən məşqlər orqanizmə fayda vermir.